iftihar noktasıdır. Şuşa bizim medeniyetimizin, tarihimizin ramzidir. Şuşa hamı üçün azizdir. Bəli, həmin gün, həmin an gəlib çatdı. Şuşada qala konserti keçirildi. Şuşada Xalı Bülbül musiqi festivalı keçirildi. Uzun zamandan sonra axır ki aldığımız həyatı keçirdi. Şuşa şəhəri Ermənistan işğaldan azad olandan sonra ilk dəfə keçirilən festival mayın 13-də baş verdi. Biz bugün 30 ili gözləmişik. 30 ili ədalətsizliklə bağışmalı olurduq. Amma bağışmadık. Və hər dəfə deyirdik ki, bu vəziyyətlə biz yetifat bağışmayacağıq. Neyin bahasına olursa da olsun, öz doğma torpaqlarımızı işğalçılardan azad edəcək və yetdik. Bu ilgün fasilədən sonra Şuşada keçirilən festivalda İlham Əliyev, xanımı Mehriban Əliyeva və qızları Cıdır düzündə təşkil olan Xalı Bülbül festivalında iştirak ediblər. Bu festivalın hər il keçirəcəyinə deyən İlham Əliyevin çıxışını izləyir. Bu ilki festival Azərbaycanda yaşayan xalqların nümayəndələrini əhatə edir. Bugünkü festivalda ölkəmizdə yaşayan müxtəlif xalqların nümayəndələri çıxış edəcəklər. Çıxışında prezidentimiz 44 günlük müharibədən danışıb. 44 günlük müharibə bir də onu göstərdi ki, ölkəmizdə milli birlik, milli həmrəylik vardır. Prezidentin çıxışından sonra Cıdır düzündə ikinci dəfə Bayatı Şivas səslənib. Vətənimdir, vətənimdir, vətənim. Vətəni sevməyən insan olmaz. Ay, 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 aman. Vətəni sevməyən insan olmaz. Olsa da o şəxsə vicdan olmaz. Çünki bu sevinci bizə qutluq günlük döyüşdə öz canından keçən şəhidlərimizə, qazilərimizə və Azərbaycan ordusuna borçluyuq. Allah bizim köç sevincimizi daim etsin. Allah Azərbaycan xalqını qorusun. Bir düzündə bir də hamımız Qarabağ!